mən görürəm ki, bəzi çıxışlar hamısı xahişlərləndir. Mənim xahişim yoxdur. Qoy yoldaşlar da xahiş edirəm, xahişlərinizi saxlayın qırağa, Azərbaycanımızın gözəlliyindən, inkişafından danışın. Martın 1-i Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyev və Mədəniyyət və İncəsənət xadimləri ilə görüşdü. Görüşdə müxtəlif təkliflər və xahişlər oldu. Prezident təklif və xahişlərin həll olunması üçün müvafiq göstərişlər verdi. Görüş zamanı olan bəzi çıxışlar, o cümlədən Rasim Balayevin və digər görkəmli Mədəniyyət və İncəsənət xadimlərinin tədbirə dəvət olunmaması cəmiyyətdə sosial şəbəkələrdə geniş müzakirə olundu. Görüş zamanı alqışlanan və hiddətə səbəb olan çıxışlar da oldu. Bu çıxışlardan ən çox qınaq obyektinə çevrilən isə xalq artisti millət vəkili Zeynəb Xanlarovanın çıxışı oldu. Məsələ ilə bağlı professor Rəşid Mahmudovun fikrini öyrəndik. Rəşid Mahmudov bildirdi ki, xalqın sərvəti olan ziyalı, yaltaq və yalancı olmamalıdır. Dövlətin də, millətin də, xalqın da sərvəti onun ziyalısıdır. Bir ziyalı yalaqsa, yaltaqsa, bir iki ziyalıdan yürüyüş dolayı o milletin alın. Sərbəttir ziyalı. Ziyalı bu halkı düz yola parmalıdır. Nurdur ziyalı. Ziyalı yalan danışırsa, anladırsa, mevzumdan ziyalı hem de sen halkının tarafında olmalıdır. Ona ben muhalifet demirəm. Düzgünlüğü seçmelidir hemşe. Ve o yolla da geçmelidir. Onda ziyalı olur. Ziyalı sapma vurursa, yalan danışırsa, boş-boş şey danışırsa, olan şeyler göz kabahatır. Var, var da var. Ama biz yaxşı, yaşamaya layık. Heç bir xahişdən ötürü gəlməmişəm. Xahiş edirəm, çıxış edənlər də bu gözəlliklərdən danışsın. Qoy bu gözəlliklərdən danışsınlar. Nə xahiş lazım olanda, ayrıca prezident onsuz da heç kimi elə bir adam yoxdur ki, onun görüşməsin, onun eşitməsin. Burada xahiş edirəm, olanlardan danışın.